Daxili İşlər Nazirliyi AMEA-nın prezidenti Ramiz Mehdiyevin avqustun 18-də Novxanda nəvəsinə toy mərasimi keçirməsinə münasibət bildirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov bildirib ki, sabiq millət vəkili İlham Əliyevin Novxandakı bağ evində övladına toy məclisi təşkil etməsi məsələsi araşdırılır. Hazırda məsələ tərəfimizdən araşdırılır. Nəticəsindən asılı olmayaraq müvafiq qərar qəbul ediləcək.